Sağlamlıqla bağlı yüzlərlə sualımız var. Bütün suallara 31 illik iş təcrübəsi olan həkim, Johns Hopkins Universitetinin təlimçisi, terapevt Aqil Axundov cavab verəcək. Ürəyi üstə yatmaq ziyandır. Yuxu zamanı seçilən pozanın yatan adamın səhhətinə heç bir əlaqəsi yoxdur. Bu yalnız və yalnız vərdişdən asılıdır. İstər beli üstə, istər qarnı üstə, istər sağ, istər sol tərəf üstə yatmaq yalnız və yalnız sizin öz seçiminizdir. Orqanizmdə olan bütün orqan və üzvlər Allah tərəfindən insan yaradılanda içəridə elə bərk edilib ki, onların hərəkət eləməsi mümkün deyil. Yəni, əgər kimsə fikirləşirsə ki, mən sol tərəfə çevrilərəm və ürəyimi mexaniki cəhətdən sıxaram, bu qeyri-mümkün olan bir şeydir. Ona görə yuxunuz şirin olsun.